Salam, hər vaxtınız xeyir. Mənim adım Kərimova Güldanə. Mən artıq 3 aydır Master CC Akademiyasında təhsil alıram. Özüm aşpaz vəzifəsində işləyirəm. Burada işləməyimə baxmayaraq, bu aşpazlıq sənətinin sirlərini daha da öyrənməkdən ötürü Master CC Akademiyasına təhsil almağa gəlmişəm. Burada başda Cəlilullah müəllim olmaqla bütün müəllimlərimiz, işçi heyəti çox gülərüz, qayğıkeşdirlər. Mən hər kəsi burada gəlib təhsil almağına barəsində tövsiyə edirəm. Buradakı insanların gülərüzlüyü, həm də qiymətlərin münasib olmağı mən bütün hər kəsə tövsiyə edirəm ki, gəlsinlər Master CC Akademiyasında istər aşpazlıq üzrə, istər şirniyyat üzrə, istərlərsə də bütün sənətlər üzrə yiyələnə bilərlər. Mən hamını bura necə deyirlər, səsləyirəm.